Ölkədə sosial sahədə daha bir yenilik. Valideyn himayəsindən məhrum olmuş uşaqlar və övladlığa götürmə alt sistemi yaradılır. Yeni elektron sistemdə bir sıra yeniliklər olacaq. Bu yeniliklər nədən ibarətdir? Ətraflı növbəti sujetimizdə. Övladlığa götürmə ilə bağlı yeni qaydalar layihəsi hazırlanır. Yeni qaydalara əsasən, övladlığa götürülən uşaq valideyn namizədin evində müvəqqəti olaraq yerləşdiriləcək. Sınaq müddəti müəyyən olunacaq ki, həmin müddət ərzində uşaq ailəyə uyğunlaşsın. Həmçinin yaradılan alt sistem vasitəsilə valideyn himayəsindən məhrum olmuş və övladlığa götürülən uşaqların və onları övladlığa götürməyi arzu edən vətəndaşların vahid elektron uçotunun aparılması mümkün olacaq. Övladlığa götürmə sırf mütərəqqi beynəlxalq təcrübəyə əsaslanan bir yeni model olacaq və bu modeldə də bir sıra yeniliklərin olması gözlənilir ki, bunlara misal olaraq deməli, övladlığa götürmək üçün müraciət etmiş şəxslə müvafiq qeydiyyatdan keçdikdən sonra onlarla müsahibələrin aparılması, onların müvafiq təlimlərə cəlb olunması deməli, nəzərdə tutulur. Övladlığa götürmə ilə bağlı vəzifələrin icrası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan DOS Agentliyi tərəfindən həyata keçiriləcək. Yeni elektron sistem bu ilin noyabrın 1-dən istifadəyə veriləcək. Vətəndaşlar həmin vaxtdan DOS mərkəzlərinə övladlığa götürmə ilə bağlı müraciət edə və bu xidmətdən yararlana bilərlər. İlnur Akif, Qızı Rəhman Məlikov, ITV Xəbər.